Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərin mərkəzi Heydər Parkının qarşısında Abşeron City MTK-ya məxsus binada 2 otağa düzəlmə tam təmirli, daha doğrusu əla təmirli bir mənzil çəkib sizə təqdim edəcəm. Mənzilimiz 16 mərtəbəli binanın 14-cü mərtəbəsidir. Ümumi sahəsi 45 kvadrat. Satış qiyməti 89.500 manat. Real alıcıya evə baxandan sonra qiymətdə endirim olunacaq. Mənzilimizin sanitar qovşağı da aksesuarları yığılıb. Mənzilimizin yataq otağıdır. Buradan eyvana çıxış var. Qeyd edim ki, mənzilimiz orta mərtəbə, orta blokda yerləşir. Yerləşmə yeri çox əla bir yerdir. Heydər Parkının qarşısı Abşeron City MTK-ya məxsus binada. Tam yaşayışlı, qazlı və liftli binada. Mənzilimizin yataq otağıdır. Bağışlayın, qonaq otağı, yataq otağı buradaydı. Bu bizim mənzilin qonaq otağıdır. Qonaq otağının baş tərəfində burada yerləşir bizim mətbəx. 45 kvadrat bir otağın 2 otağa düzəlmə bir mənzildir. Sənəd MTK müqaviləsidir. Kreditlə satılmır, daxili kreditlə satılmır, ancaq və ancaq nağd formada satılır. Mənzilə günün istənilən saatı gəlib baxa bilərsiniz. Aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Və dəyərli izləyicilər, qeyd edim ki, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.